Səndən danışmaq istəyirəm. Nəsə kimsəni mən səndən danışam? Əgər biz sənin nazınla oynayırıqsa, o demək deyil ki, səndən qorxuq. Darıxma, maskavı zırazam sən. Tahir olmaq ehtimalı var. Var. Səhv elədim. Ay, nə oldu abi? İndi barışmayacaqsan Yaşar əminlə. Yox, başqa sualım varsa ver. Əkbəri niyə vurmusa? Yüz verməmişdən qabaq fikirləşərdim bunu. Xahiş elədim ki, sən demə, mən özüm deyərəm. Niyə dedin? Əsəbinizi mənim üstümə tökməyə ehtiyac oldu. Bilirsən nə var, hikmət? Nə olub yenə? Meyit tapılıb. Ola bilməz. İnşallah ki, sağdır. O sağdırsa, mən sağ qoymayacaq. Qızım, hələ onu bilmək olmaz. Mən istəmirəm sən orada qalasan. İstəyirəm burada, mənim evimdə qalasan. Azər. Mən səni sevirəm. Baba, rahat burax da, mən xahiş eləm səndən. Cəsəd tapılır. Həminki cəsəd. Tahirdir. Xəyanət 12 iyun saat 22-də Xəzərdə.